Ona görə yəni aqil insan qardaşlar həmişə yəni biz misal üçün Allah hifz eləsin hamımızı biz Quran açıb oxuyanda mahiyyətinə varmırıq. Yəni ayələrin mahiyyətinə varıb tədəbbür eləmirik. Hətta aqil olaq. Aqil insan başqadır. Aqil insan açıb misal üçün baxır ki Allah Taala deyir ki innəmə yetəqabbəlullahu minəl muttaqin. Allah Taala əməlləri müttəqilərdən qəbul edir. Diyanır. Allah Taala əməlləri müttəqilərdən qəbul edir. Mən də 20 ildir ibadət edirəm. Mən müttəqi olmasam demək ki məndən qəbul olunmur. Kim bunu eləyir? Kim ki aqildir, kim ki Allahı tanıyır, kim ki tədəbbür edir? Yoxsa biz oxuyuruq açırıq üzdən, lap Azərbaycan olsun. Yəni şərt deyil ərəbcə. Azərbaycan açdın ki Allah Taala müttəqilərdən qəbul edir və ya uiddət lil muttəqin deyir. Allah Taala. Cənnət müttəqilər üçün hazırlanıb. Sən müttəqilər üçün hazırlanıbsa, mən müttəqiyəm mi? Baxırsan həyatıma. Sonra gedib araşdırırsan, kimlərdir müttəqilər? Bunları kim hamısını eləyən? Kim ki, aqildir? Kim ki, necə alimlər deyirlər ki, yər yəfqahu anillahi təməmən. Allah haqqında tam düzgün başa düşən insanlar. Allahın muradını. Biz Allahın muradını kim ki, naqiz başa düşür, o təfsirli insandır. O bu ayələrə nəzər salmır. Kim ki, yəfqahu anillahi təməmən, yəni Allah Taalanın düzgün və dolğun başa düşənlərdən deyib, o diyanır. Deyir, subhanallah, müttəqilər. Allah müttəqidən yalnız qəbul edir. Mən müttəqiyəmmi, necə ibadət edirəm? Başlayıb araşdırmağı kimlərdir müttəqilər? Və misal üçün deyir Allah Taala innə rahmetullahi qaribun minəl muhsinin. Allah rəhməti muhsinlərə yaxındır. Yəni Allah rəhməti muhsinlərədir. Sən ki, mən də Allahın rəhmətini hamımız istəyirik. Allah rəhməti hamımız istəyirik bunu. Kim nə soruşsa soruş, müsəlmandan deyil, mən Allahın rəhmətinə nail olmaq istəyirəm ki, cənnət əhli olum. Allah Taala da deyir ki, muhsinlərədir. Sən ki, bir dəfə xatirədə gəlməyib ki, bir tələbə görəndə soruşa sanki şeyh, valla mühsin nə deməkdir? Gəlmir, qardaş, insan ağılsızdır. Allah xeyir istəmir. Aydın oldu? O qədər tələbələ gəlirlər, o qədər. Bədəsində, yəni, sualların içərisində kim bir dəfə soruşub ki, mühsin nə deməkdir? Maraqlanmır axı. Maraqlanmır, yox deyim mən. Soruşur şeyh, cihad necə olur? Təşvir necə olur? O necə olur? Subhanallah, lazımsız. Adət olmayan söhbətdir. Adəti, əslə adət olmuyorsun. Nə əqlən, nə də şərən düz gəlmiyor söhbətlərdir. Nəyə soruşur? Ömrü boyu, ömrü boyu bunun lazım olmayacaq buna. Onu soruşur. Muhsin soruşmur. Şeyh, muhsin olmaq üçün neyiniyim? Soruşmur. Və ya deyir ki, iblis, mən azdıracam. Allah taladan, Allahla söhbətdə, mən deyir, Allah azdıracam deyir. İblis, və lə təcid əksərahum şəkirin. Sən onların çoxunu şükür edən görməyəcəksən. Oxudun. Şükür edən. Yəni, insan, akil insan buradan tutur ki, deməli şükür etmək, və lə təcid əksər, yəni sən əksərədən şükür edən görməyəcəksən, şükür etmək Allah'a ən sevimli əməldir. Sən əksərədən şükür edən görməyəcəksən, azdıracaq. Deməli, buradan akil insan tutur ki, şükür etmək nə deməkdir? O qədər əmələ var idi ki, sən əksərədini səbr edən görməyəcəksən, sən əksərədini filan şeylərdən görməyəcəksən. O qədər şeylər var ki, əməllər, şükür edən. Kim tutur bunu? Mən yəfqahu anilləhi təməm. Onlar tutur. Kim ki Allah tanıyır? Bilir həyatda neyini? Yəni kim ki bilmir həyatda neyini? Miskin isə fırlanır, havadadır. İxlasla.com saytı tərəfindən təqdim olundu.